Salam, hörmətli tamaşaçılar. Axşamınız xeyirli olsun. Uğurlu sabahlarımız açılsın. Mən nəyə görə tez-tez həmişə ənənəvi olaraq deyirəm uğurlu sabahlarımız açılsın? Ona görə ki, hər gün yeni bir xoşa gəlməz hadisə ilə, yeni bir sensasiyon hadisə ilə və yeni bir təəccüb doğurucu hadisə ilə üzləşirik. Və ötürdüyümüz həftədə şəxsən mənə ayrı olan bir hissəsi də oldu. Yəni, xoşa gəlməz bir hadisə oldu. Hadisə deyəndə ki, mən bunu xoşa gəlməz də saymıram, yəni əhəmiyyət vermirəm. Sadəcə olaraq aydınlıq gətirmək istəyirəm. Mənim bugünkü mövzum tamam başqa bir mövzudur, amma mövzuya başlamışdan öncə istəyərdim ki, olan yazılara münasibətimi bildirim. Mənə dedilər ki, saytlarda yazılıb, güya ki mən müxalifətə keçmişəm. Mən də saytlara baxdım, gördüm, həqiqətən yazılıb ki, güya ki, İsfəndiyar Vahabzadə müxalifətə keçib. Mən burdan üzümü tutub deyirəm, mən heç bir müxalifətə keçməmişəm. Mən dəfələrlə sosial şəbəkələrdə bunu demişəm, müxtəlif mətbu orqanlarında bunu demişəm ki, mən heç bir müxalifətə keçməmişəm, keçmə fikrimdə yoxdur. Ümumiyyətlə keçməyəcəyim də heç bir müxalifətə. Mənim müxalif fikirlərim var. Bu, mənim subyektiv şəxsən özümə aid olan fikirlərdir ki, müxalif fikirlərim var. Amma mən müxalifətə keçməmişəm və mən öz düşünmə qabiliyyətimi heç mən verməmişəm ki, mənim yerimə fikirləşsinlər və qərar çıxarsınlar. Amma məsələ bundadır ki, əgər bu saytlarda yazılsaydı ki, Professor İsfəndiyar Vahabzadə müxalifətə keçdi, mən əhəmiyyət verməzdim, məsələni qabartmazdım. Amma burada yazıldı ki, saytlarda Bəxtiyar Vahabzadənin oğlu müxalifətə keçdi. Bu sözə görə mən məcbur oldum, məsələni qabartdım. Dərhal zəng edirdim Rauf Arif oğluna, çox sağ olsun, dərhal reaksiya verdi. Qəzetdə çıxdı ki, düzgün deyil, İsfəndiyar Vahabzadə təkzib eləyir, o müxalifədə keçməyib. Sonra bizim yoldur, doğru yoldur, bilməm hansı qəzetdə, o qəzetlərə mən dedim, orada da yazdılar, təkzib elədilər bunu ki, İsfəndiyar Vahabzadə keçməyib. Və müxtəlif qəzetlərə mən dedim bunu, dedim ki, mən heç bir müxalifədə keçməmişəm, keçmək fikrim də yoxdur. Amma bilirsiniz, orada yazılmışdı ki, Bəxtiyar Vahabzadənin oğlu İsfəndiyar Vahabzadə müxalifətə keçdi. Deməli, belə məlum oldu ki, bunu yazan adamlar sözsüz ki, müxalifət nümayəndələridir. Bu adla, bu familiya ilə alver eləmə fikrinə düşdülər. Yəni, görün, biz nə budur, güclüyük ki, filan kəs bizə keçdi, bizdən oldu. Adı şərqdən qərbə qədər, qərbdən şərqə qədər tutmuş bir adamın oğlunun da biz tərəfə keçmək ki, artıq bizim üstünlüyümüzdür. Mən buradan üzümü tutub deyirəm, səhv fikirdədirlər. Mən keçməmişəm müxalifətə. Mənim müxalif fikirlərim var. Mənim bir sifətim var, bir simam var. Mən adam tanıyıram ki, bugün iqtidara yaxın yerdədirlər. 3-4 partiya dəyişiblər. O partiyadan bu partiya, o partiyadan bu partiya və nəhayət iqtidara yaxın bir yerdə özlərinə yer eləyiblər. Mən onlardan deyiləm. Mənim bir sifətim var, bir simam var. Ümumiyyətlə, mən heç zaman sifətimi dəyişən adam deyiləm. Nə demişəmsə də onun ardınca mən gedirəm. Mən heç bir müxalifətə keçməmişəm, onun da özünün subyekti səbəbləri var. Ona görə keçməmişəm ki, milli ideologiyası olan partiyaya keçmək lazımdır. Bizim bugünə qədər milli ideologiyamız yoxdur. Milli ideologiyamız olmasa, biz batdıq, həqiqətən deyirəm. Həməşə mən deyirəm, Allah rəhmət eləsin, qəni rəhmət eləsin, Əli bəy Hüseynzadənin bir sözü var idi. Bizi sahili nicata çıxaracaq yeganə yolu varsa, o da mütləq nasionalizmdir. Biz nədənsə nasionalizm sözündən qorxuruq. Nəyə görə gürcü ola bilir nasionalist? Nəyə görə erməni ola bilir nasionalist? Nəyə görə maldavan ola bilir nasionalist? Nəyə görə ukraynalı ola bilir nasionalist? Nəyə görə rus ola bilir nasionalist? Mən mi ola bilmərim nasionalist? Mən qorxuram bu sözdən. Mən nəyə görə qorxmalıyam? Biz 70 il bizim başımıza oyunu salıb oynatdılar internasionalizm. Bu söz qutaran kimi bizə zorla yerləşdirdilər multikulturalizm sözünü. Zorla multikulturalizm, çoxlara bilmir nə olan şeydir multikulturalizm.
Mən gizlətmirəm, açıq deyirəm, mən qatı millətçiyəm, bəli. Heç olmuyor 15-18 il bizdə hakimiyyət verilməlidir millətçilərə. Bəlkə milləti bir yana çıxartsınlar. Nəsə millətçi sözü deyəndə biz qorxuruq, nasionalist, o sözdən qorxuruq. Nəyə görə? Bu sözdən qorxmaq lazımdır. Ən müqəddəs sözdür bu söz. Millətini sevmək. Millət nasionalist. Nasiya böyük ailə deməkdir. Mən ailəmi sevirəmsə, millətimi də sevməliyəm. Bu o deməkdir. Biz amma söz gələndə ki, millətçilik ondan qaçırıq. Bilirsiniz, millətin yarısı pərən-pərən düşüb Respublikadan. Onları mən görmüşəm. Elmlər namizədini görmüşəm ki, Belarusiyanın bazarında vedrədə odun qızdırırdı, odun yandırırdı, onun istisinə qızınırdı. Ailəsini də qoymuşdu burada. Bilirsiniz, o da deyə ailələr dağılır. Ailə dağılmalıdır da, ailə dağılasıdır. Çünki heç kim dərindən fikirləşmək istəmir. Hamı fikirləşməlidir ki, mən bu millətə nəsə eləməliyəm. Əgər mən azərbaycanlıyamsa, əgər mən türkəmsə, nəsə eləməliyəm. Öz millətimdən ötürü. Bəxtiyar Vahabzadənin adından əgər mən özüm istifadə eləmirəmsə, siz nə cürətlə bu adından istifadə edirsiniz? Əgər mən Bəxtiyar Vahabzadənin adından istifadə eləmiş olsaydım, vaxt var idi ki, mən doktorluq müdafiə eləyəndə deməsinlər atasına görə olub deyə mən familiyamı dəyişib eləmişdim şəkili. İsfəndiyar Bəxtiyar oğlu şəkili. Bunu hər yanda məlum məsələdir. Bunu qəzetlərdə yazıblar, televiziyada mən bunu demişəm, özümü təsdiq eləməkdən ötürü. Əgər Bəxtiyar Vahabzadənin oğlu olmaq adından istifadə eləmiş olsaydı, mən Əfqanistana getməzdim. Əfqanistana gedinməz, Vahabzadə kimi getmişdim. Niyə bir çoxları qala bildi, mən qalmadım, mən getdim. Deməsinlər ki, atasının adından istifadə eləyir. Mənim doktorluq disertasiyama 3 dəfə əngəl oldular. Bu tarixdə görməmiş bu hadisədir. Mən 3 dəfə müdafiə eləmişəm. 2 dəfə Elmlər Akademiyasında, 1 dəfə də Ali Atestasiya Komissiyasında. Və nəhayət mən həm adamı verdim məhkəməyə mən. Kim ki mənim əngəlliyi törədirdi. Məşhur bir adamın oğludur o da. İndi dünyasını dəyişib adını çəkmək istəmirəm. Yaşlı bir adam idi. 80-dən də artıq yaşı var idi. Əngəl törədirdi. Mən də verdim bunu məhkəməyə. Bilirsiniz, əgər bir də bunu oxşar bir hadisə olarsa, belə bir şey yazılarsa ki, İsfəndiyar Vahabzadə müxalifədə keçib, mən məcburiyyət qarşısında qalıb həmin adamları verəsəyəm məhkəməyə. Mən heç bir partiyə, heç bir müxalifədə keçməmişəm, keçmək fikrim də yoxdur. Heç bu barədə mən düşünmürəm də bu barədə. Mən nə iqtidarçıyam, nə müxalifətçi. Nəyə görə? Çünki mən bunda özün subyektiv səbəbləri var. Subyektiv səbəbləri var. Bu səbəbləri mən vaxt çatdıqca mən izah eləyəcəyəm sizə. İndi keçək məsələnin ikinci hissəsinə. Mən 3-4 gün bundan öncə qəzetdə oxudum ki, Səməd Seyidov xarici ölkədə üzün tutub mühacirlərə deyib ki, qaydın, gəlin, sizə heç bir təhlükə gözləmir. Ümumiyyətlə, bu adam aşbada dəfələrlə çıxış eləyib, bu dediyinin fərqindədirmi? Qaydın, gəlin, sizə təhlükə gözləmir, virgül. Deməli, təhlükə gözləyir ki, bu deyir ki, təhlükə gözləmir artıq. Vaxtı ilə bu dəvət olunanlar ki, dəvət edirlər mühacirləri, deyirdilər ki, kör olmaq lazımdır ki, şəhlənən sosializmi görməsinlər. Sosializm gündən günə ki, şəhlənir. Və Azərbaycanı tərk edib qaçanlar var idi. Əli Aran, Fərman Məmmədov, İsmail Əkbər, Osman, Dəyanət, bir çoxları. Və jurnalistlər var idi ki, bunlar təhqir edirdilər ki, çiçəklənməkdə olan sosializm bunlar görmürlərmi? Korumaq lazımdır bunları görməkdən ötürü. Qaçınlar gəlsinlər. Sözsüz ki, bunların bir ikisi allandı, gəldi. Biri avtomobil qəzasına həlak oldu gələndən 3 ay sonra. O birisi də ki, yemək yiyən vaxt zəhərləndi,
Bir ildə keçmədi, yarı bir ildən sonra dünyasını dəyişdi. Yəni, mən heç nə demirəm. Yəni, mən deyirəm ki, o zaman da deyirdilər. Sonra hindidən bu adamlar ki, vaid etdi, təhqir olunmuşdular ki, kor olmaq lazımdır. Bu deyənlərin özünün biri şəkərdən gözləri tutuldu, kor oldu. Mən heç kim belə bir xəstəliyi arzulamıram. Amma dediklərinin fərqinə varmaq lazımdır. Mən bir şeyə sual vermək istərdim. Görürsən, Səməd Seydov deyəndə ki, bu mühacirlərə qayıdın, gəlin. Milyonlarla mühacirlərimiz var xaricdə. Bu, həmən bu bir qarın çörəyə gedənlərdən savayı, o bir çox milyarderlər ki var. Məsələn, Eldar Mahmudovun oğlu, ona da deyirmi qayıt gəl. Ziya Məmmədovun oğlu, ona da deyirmi qayıt gəl. Zamir Haziyevə də mi deyir qayıt gəl. Səfər Əbiyevə də mi deyir qayıt gəl. Axı, bunlar bir çox milyarderlər var ki, oradadırlar. Onlar da dəvət edilir Azərbaycana. Yoxsa birbaşa deyir ki, ay acından baş götürüb gedənlər, qayıdın, gəlin. Əvvəla oturub fikirləşsinlər. Popkorum satanlara ilişən o deputatlar otursunlar, fikirləşsinlər ki, bu mühacirlər nəyə görə tərk edədilər Respublikanı getdilər? Nəyə görə? İşsizlikdən, acından, pulsuzluqdan, səfalətdən baş götürüb qaçıb getdilər. Səməd Seydovun maaşı 6.000-dir, 7.000-dir, 8.000-ə çıxartmaq istəyirlər. Səməd Seydov aldığı maaşın və nəinki o, bütün deputatlar aldıqları maaşın 4-də 1-ini versinlər mühacirlər, onlar qayıdıb gələrlər. O zaman onlara təhlükə gözləmir. Qayıdıb gəlsinlər, onlar təhlükə gözləmir. Bu demək asandır. Mən bilmirəm, Səməd Seydov hüquq mühafizə orqanlarında işləyir, yoxsa dövlət təhlükəsizlik xidmətinin əməkdaşıdır. Nəyə qarant olur, deyir, qayıdın, gəlin. Bu qarant böyük sözdür, bunları çağırıb gəlməyə, bunları çağırmağa, dəvət eləməyə, qayıdın, gəlin. Bilirsiniz, Səməd Seyidov, mən onun kimi yox, o da mənim kimi, elmə doktoru, professordur. O da mənim kimi. Mən 33-34 yaşında olmuşam elmə doktoru, professor. Mən bir şey bilmək istəyirəm. Amma nəyə görə Səməd Seydov deputat təyin olundu, rektor təyin olundu? Amma mən olmadım. Səfir vəzifəsindən yuxarı çıxa bilmədim. Nəyə görə? Onu da izah edeyim bu saat. Çünki mənim ermənilərlə qohum qardaşlığım yoxdur. Anam erməni deyil, qaynanam erməni deyil. Bu nəzərdən qaçırmaq lazım deyil. Və ermənilərlə heç bir qan qohumluğum yoxdur. Və ona görə mən təyin olunmadım. Nə deputat, nə rektor. Respublikadan baş götürüb gedənlərin çox hissəsi də təhsil pulunu verə bilməyib gedənlərdilər. Oxuya bilməyənlərdilər. Bəli, təhsil pulunu ödəyə bilmədilər. Amma Səməd Seydov, sən övladın getdi təhsilini Fransada aldı, oxudu. Mən də qızım Fransada oxuyurdu, mən səfiryəm. Mənim də övladım oxudu, mənim hesabıma. Sənin övladın, mən kimin hesabını oxudu, sənin hesabını, dövlətin hesabını mən deyə bilmərəm. Amma oxudu. O uşaqlar amma oxuya bilmədilər. O uşaqların çoxu təhsil pulunu verə bilmədiklərlə tərk etdilər Respublikanı. Mən heç mi qift eləmirəm. Həyatda mən istədiyimə nail olmuşam. İstədiyimə nail olmuşam. Amma o təhsil pulunu verə bilməyib gedən uşaqlar ki, vaydı, savaddı, başlar var idi. Onlar getdilər. Təhsil pulunu verə bilmədilər. Qayıdıb gələndən sonra iş də tapa bilmədilər özlərinə. Adi misal çəkim. Sənin övladın gəldi işlədi prezident administrasiyasında. Amma mənim qızım gəldi işlədi 300 manatlıq işdə. Hansı ki 5 dili bilirdi. Nəyə görə belə? İndi gəlmişsə məsləhət verirsən sən. Bu çox gülməlidir. Tarix boyu həmişə bizim tariximizi yazıb yahudilər, ermənilər və ruslar. Və bir də qan qarışı olanlar bizim tariximizi yazıblar. Və biz də bunun fərqinə varmamışıq. Takarjevski yazıb bizim tariximizi. Səhv etmirəmsə, birinin familiyası Qriqaryan idi, ya Sarkisyan idi, dəqiq bilmirəm. Bu tarix kitablarına Saftar gedirdi, Saftar. Yəni ki, müəlliflərdən biri. Dəqiq bilmirəm. Bizim tarix kitabımızı, bizim tariximizi dəfələrlə ələk vələk eləyib bizi qarışdırıblar. Mən də çalışmışam hər çıxışımda sizə bəzi məsələləri izah eləyim. Ötən çıxışların birinə mən demişdim Qəryabağ, sözlü mənasını açmışdım, yəni Qarabağ. Sonra Oğuz-Ərbəycan sözünü açmışdım, mənasını. İndi bizdə belə bir söz gedir, qara qoyunlu və ağ qoyunlu.
Biz qoyun, bir-birimizə qoyun deyə bilmərik. Başa düşürsünüz? Bu Türk-Oğuz boylarından, Bayandur tayfasından olan deyirlər qara qoyunlu, ağ qoyunlu. Biz onlardan ola bilmərik. Qoyun məzlum heyvandır. Biz döyüşkən xalq olmuşuq. Bunun adı olub qara hun, ağ hun. Hun tayfalarından olmuşuq biz. Bu nəzərdən qaçırmayın. Qara qoyun, ağ qoyun bizim tariximizi təsəvvür edin. Takarjevski, Qırqaryan, Salaviyov adına bir nəfər olub, Buxarin, o qədər dəyişiblər ki, biz nəticədə olmuşuq qara qoyunlu, ağ qoyunlu. O qoyunun sözü bizə aidiyyəti yoxdur, yadınızda qalsın. Ağ hun, qara hun, hun tayfalarındanıq biz. Bunu mən dəfələrlə, necə deyirlər, vaxtımın çox hissəsini sərf eləmişəm, öyrənmişəm, araşdırmışam. Ola bilməz ki, bir qoyun kəlməsini biz totem kimi götürək özümüzə biz. Absurddur. Biz Türk-Oğuz boylarındanıq. Və bizdən tayfa ayrılıb, qara hun, ağ hun, qara qoyun, ağ qoyun yox. Biz tez-tez deyirik ki, bozqurt, qurd nəslindənik. Biz totemimiz qurddur və birdən-birə olduq qoyun. Biz qoyun mənasını, təhqir mənasını deyirik, ay qoyun bir-birimizə deyəndə. Birdən-birə necə oldu ki, bozqurdun nəslindən törənmişlər, qoyunlaşdılar. Bunu bizə qəsdən eləyiblər. Takarjevskidir, Qırqaryandır, Sarkisyandır, Salaviyovdur. Bu, baxsanı tarix kitablarında. Sonra bunların adlarını çıxartdılar. Tək Takarjevski qaldı tarixdə. Buxarin və Takarjevski. Buxarin ondan əvvəl yazmışdı. 23-cü ili mən bilən yazmışdı Azərbaycan haqqında. Heç cürə ola bilməz ki, Bozqurt tayfasından törənənləri qoyun adlandırsınlar. Bizi tariximizi dəyişdilər. Ağ hun və qara hun. Biz hun tayfalarıyıq. Qara qoyunu, ağ qoyun tayfaları deyilik. Deyəcəklərim bu qədər, gecəniz xeyirə qalsın.